Prezident İlham Əliyevin Yanardağ Dövlət Qoruğu barəsində dövlət qurumlarına ciddi tapşırıq verməsindən sonra qoruqda qısa müddət ərzində əsaslı bərpa işləri görülərək müasir səviyyə çatdırılıb. Qoruğa daxil olan kimi burada aparılan yenidən qurma işlərini aydın görmək mümkündür. Qeyd edək ki, qoruğun ərazisində 3 tematik zonadan ibarət muzey, açıq hava konsertləri üçün nəzərdə tutulan 500 nəfərlik amfiteatr, sənətkar emalatxanaları və mağazalar, yerli sənətkarlar tərəfindən keramika, şüşə, taxta və parça kimi təbii materiallardan hazırlanan suvenirlərin satışı məntəqəsi, parking turistlərin ixtiyarına verilib. Bugün jurnalistlerle birlikte Yanardağ'ın yeni vəziyyətlə yaxından tanış olmaq için qoruqdayıq. Lakin gördüğünüz kimi güclü yağış yağır. Buna bakmayarak qoruğa turist axını devam etmektedir. Ərəb, Hindistanlı, Pakistanlı, Rus ve Avropalı turistler qoruğun bütün arasını gezir, bələdçilərdən məlumatlar almağa çalışırlar. Qoruqda olarken yanan dağın etrafına toplaşan, müxtəlif ölkələrdən gələn turistlerin de fikirlərini öğrendik. Откуда вы? Мама из Польши. Первый раз? Да, я Азербайджан первый раз. Нам очень понравилось. Баку и теперь здесь. Мы приехали вчера из Тбилиси, но еще будем 7 дней. Вы знаете там Янарда? Да, да, мы немножко читали, и для этого мы здесь приехали. Понравилось вас? Да, очень, очень. Это прекрасная страна, и здесь невероятно. Saudi Arabia, Baku, very nice. Shukran. Like Yanardağ. Good. Tomorrow, Shaki, Gabala, Guba, Shahdağ. We came from India. We are 6 people here. We reached 3 days before to Azerbaijan from other country, Georgia. Nearby, we visited Gabala first, and then we came to Baku. Actually, Azerbaijan. In fact, we are coming first time. It is a great country. Gabala, particularly, it is a natural beauty, and Baku. Since 2 days, we are visiting Baku, and it is extremely organized city. It is too good, particularly if you go in old city. The lighting, the your flame towers, they look really beautiful. In fact, we are finding that this is a combination of the oil wealth and natural beauty, and agriculturally also it appears to be Azerbaijan is very strong. So, and we are coming here first time, in fact, to this thing. This is also quite impressive. In fact, on the way we saw lots of oil fields, and it looks to be really great. Dövlət Turizm Agentliyinin mətbuat xidmətinin rəhbəri Kənan Quluzadə Musavat.com-a açıqlamasında digər yeniliklərdən də söz açıb. Əsaslı tikinti zamanı ümumən qoruqda iki məqsəd olub və iki tapşırıq olub ölkə rəhbərliyi tərəfindən. İlk növbədə bu tarixi mədəni irsi qorumaq. İkinci tapşırıq ondan ibarətdir ki, turistlər üçün daha cəlb edici etmək. Yəni ki, bura turist gəldi, gəlmədi, bu qorunmalıdır. Bu Azərbaycanındır, bu bizim milli irsimizdir, tarixi irsimizdir, bizim kimliyimizi təsdiq edən bir yerdir. Bura həmişə bir kult üçün yeri olub, temple olub bura. Abşeronun tarixi ilə çox bağlıdır bura və demək olar ki, Yanardağı dünyanın bir çox ölkəsində tanıyırlar. Bura turistlər də gəlirlər, məsəl üçün, indi Hindistandan, Pakistandan gələnlər, indi görürsünüz burada Avropalılardır, Rusiyadan çox gəlirlər və s. 64 hektar ərazidir, şərti olaraq 3 mərkəzə belə deyərək bölünüb bura və müvafiq işlər aparılıb. İlk növbədə burada muzey yaradılıb, həm açıq havada muzey yaradılıb, uşaqlar üçün əyləncə yerləri yaradılıb, kafe və s. bilirsiniz ki, Yanardağ uzaqda yerləşir, Bakıdan 27 kilometrdən uzaqdır və ona görə də bura insan gələndə əlbəttə həm əylənməlidir, həm istirahət etməlidir və s. müasir bir kompleks tikilib. Demək olar ki, bax, biz dayandığımız yerdə, burada nə görürsünüzsə, hamısı sıfırdan tikilən bir yerdir. Burada indi şovlar olacaqlar, məsələn, od şovusu olacaq. Digər əyləncələr olacaqlar. Həm də ki, əlbəttə, məsəl üçün, arxada görürsünüz, bax, bu yoldurdaq ki, əlillər üçün şərait yaradıb ki, onlar da gəlib, o da yaxınlaşa bilsinlər. Körpü qoymuşuq, ora keçmək olur. Bu ərazidə ümumən müxtəlif eralara, müxtəlif tarixi zamanlara aid abidələr var.
paleolitten tutmuş muasir tarihe kadar. Mesela çünkü Osmanlı qəbri var burada, paleolitin abideleri var. Yani bura belə deyək də çox gəlişli, gedişli yer olub deyənə burada hər bir dövr üçün nəsə bir yer var və o da qorunub saxlanılıb bugünə qədər. Çox təşəkkür edirik. Kenan bəy, biraz öncə qeyd etdiniz ki, turistlər Baku City avtobusu ilə bura gələ bilirlər, birbaşa gələ bilirlər. Müxtəlif marşrutlar var bura, gələn marşrutlar var. Turistler için mesela bizim tarafından Dövlət Turizm Agentliği tarafından Baku City Tur avtobusları bura yönəldilir. O belə deyək qoşa marşrutdur. O həm də Atəşkəfə aparır. Atəşkəf buradan arası 20 kilometr aralıdır. Bu belə deyək od marşrutu alınır da. Abşeron od marşrutu Yanardağ Atəşkəf. Bundan məsəl üçün indi amma Azərbaycanda od yerləri çoxdakı Şahtağda da var. Hətta onun da nəzərə alırıq ki bu 3 marşrutu birləşdirək bir od kruizi Azərbaycanda belə deyək turistlər üçün təklif edək. Yanardağın yeni saytı da istifadəyə verilib. Özdə belə deyək də bir dəfə qurulub yaddan çıxan saytdır, yenilənən saytdır. Bütün məlumatları oradan əldə etmək olar. Bakıya məsəl üçün səfər edən turistlər Bakı kart vasitəsilə o bir günlük, üç günlük, bir həftəlik kartlar var. O vasitəsilə kartlar vasitəsilə bu kruizləri, yəni turları əldə edə bilərlər. Qorğun girişindəki yeni müasir üslubda yaradılan muzeyin əməkdaşı Səbinə İmanova məkan haqqında geniş məlumat verdi. Gördüyünüz kimi muzeyimizin təmir prosesləri sonra yetmişdir. Muzeyimizin həm binası, həm ekspozisiya zalımız müasir standartlara uyğun şəkildə hazırlanmış, ziyarətçilərini qəbul etməyə hazır bir vəziyyətdədir. Muzeyimizin əsas funksiyası, əsas profili qədimdən Azərbaycanda atəşpərəsliyin mövcud olduğunu gələn ziyarətçilərimizə aşılamaqdan ibarətdir. Gördüyünüz bu monitorlarda həmin informasiyalar, yəni ki, Azərbaycanda qədimdən zərdüşlüyün, atəşpərəsliyin mövcud olduğunu özündə əks etdirən informasiyalar vizual formada ziyarətçilərimizə göstəriləcəkdir. Muzeyimizin girişində gördüyünüz bu eksponatların özünün fərqli bir tarixçəsi vardır. Belə ki, 2009-cu ildə muzeyimizin ilk fondu yaradılanda bu eksponatlar muzeyimizin ilk fonduna daxil edilmiş ilk eksponatlardır. Hansı ki, bu eksponatlar əsasında muzeyimizin təməli qoyulmuşdur. Bu eksponatlar Erkinov fəsillər dövrünə həsr edib Elmlər Akademiyası tərəfindən muzeyimizə daxil edilmişdir. Şamaxı və Bərdə ərazisindən, İsmail ərazisindən gətirilmişdir.